Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizləri yenə də Bərdə maşın bazarından salamlayıram. Maşınların qiymətlərini öyrənib sizlərə təqdim eləyəcəm. Əmoğlu, Allah xeyir versin. Çox sağ ol qardaş. Retro maşınlardan bir dənəsini gətirmisiniz. Bəli. Maşınımız 06-dır, eləmi? 06, hə. İlini heç soruşmamışam, amma elə bilirəm İli ki, 75-dir. Aha, sağ ol. Mən bir kasıtdan bildim ki, bu Hə. il biraz aşağıdır. Əvvəla ata maşınımız olub qardaş. İndi də satırıq. 75-in maşını. Nə vaxtdan sizdədir maşın? Elə zavoddan gələndən. 75-dən elə sizin Bəli, öz atamda olub. Heç kəsə də verməmisiniz. Xeyr, Elə xeyr. həmişəlik sizdə olan Bəli, maşındır. bəli. Birinci yiyəsi atamdır. Mən də oğluyam. İndi də Dururmu satırıq. Yox, rəhmətə gedib. Allah rəhmət eləsin. Ölənlər azar. Ehtiyac var, satılır. Maşınımızın mühərriki nədir? 06. Necədir mühərrik? Super vəziyyətdə. Mühərrik dəyişildimi? Yox, öz mühərrikidir. O vaxt olubdu mu mühərrik yəni? 06 mühərrik, ona görə deyirəm. Hə, var idi. O vaxtdan var. Zavoddan gələn mühərrik. Bəli, özündə. zavoddan gələn mühərrikdir. Korobka dəyişilib 5 korobkadır. Yox, mən elə bildim 80-cı illərdən sonra çıxıbdı 06 Yox, motoru. yox, var. O vaxtdan var. Hə, nə gözəl. Mühərrik hazırda necədir? Super vəziyyətdə. Yağ azaltmadır, Heç bir şey, səsdir. heç bir şey, heç bir şey, heç bir şey. Qəşəng. Xod Bir dənə deyirəm, korobkanı dəyişdirmisiniz. Korobkanı 5 korobka qoymuşam, təzə korobka. Yağ azaltması, səsi yoxdur Heç bir deyirsiniz. şey, heç bir şey, heç bir şey. Korobkanın atması. Heç bir şey, hamısı Difer necə? super, super səs yox. Səsi yoxdur. 6 polo. Əla vəziyyətdə. İndi bu Svarka maşın o dəydi. vaxtdan sizdədir. Bəli. 6 dəyişildimi yoxsa elə Heç özünün? bir şey, heç bir şey dəyişilmir. Kim saxlayırdı bu maşını belə? Bu atamda olub, atam saxlayıb. Özü müəllim adamdır. Sürməyib elə, qarajda qalıb. Yəni deyirəm ondan sonra da siz baxmısınız Hə, maşına. ondan sonra da biz baxmışıq maşına. Nə gözəl, nə gözəl. Danqırat yerləri salamat. Hamısı özünündür, zavod, svarka dəyməyib. Peredokda səs-küy. Heç bir şey, heç təzə hamısı. Təkərlərdə yaxşı. Əla, əla vəziyyətdə. Motor Dəyişilən əla. hansılardır? Heç Qapı, bir şey, kril, heç kapot. bir şey, heç bir şey. Heç nə zavod, dəyişilməyibdir. Heç bir şey. Nə gözəl. Kraska vurular amma. Hə, bir də çöldən çölə kraska. Elə bu rəng olubdu. Bəli, bəli, Nə zavod gözəl. rəngi. Aha. Hazırda da kosmetik işi yoxdur. Maşınımız Yoxdur. mükəmməl vəziyyətdədir. Hazır vəziyyətdə. Şüşələri Təzə. təmizdir. Təzə. Aha. Şiti, şit dəyişilmiş olar da. Şit həmən şit oxşamır. Dəyişilib, təzə qoyulub, heç bir defekti də yoxdur. Nə gözəl. Oturacaqlar necə? Hamısı əla özününküdür. Klonkalanıbdı. Hə, təzədir, altı da təzədir. Dəyişilib oturacaqlar Yox, yoxsa? heç bir şey özününküdür. O vaxtkilər elə bilirəm dəri ilə gəlirdi. dəri ilə də aldı. Bu da dəri iləndir. Bəli, Hə, dəri nə ilə. gözəl. Bir dənə sükan dəyişilibdi. Hə, sükan dəyişilib, ondakı indi yeni müasir. Aha. Maşınımızın qiyməti neçə? 6500 manat deyilir. 6500-ə deyirsiniz, endirim də Bəli, eləyəsiniz. endirim yeri olur. 6000-ə vermək olur yoxsa? Alıcı olsa danışarıq. Əsas odur sizinlə əlaqə saxlasınlar. Bəli, əlaqə Əlaqə nömrəsini onu da xatırladın. 050 612 13 68. Maşınımız hansı rayondadır? Ağcabədi rayonu. Əmoğlu, bir dənə də motorun səsinə qulaq asmaq istəyirəm. Qoy izləyicilər də görsün ki, necədir motorun səsi. Hə, bir dənə xodduyun onda. Kapotu qaldıraq mı? Hə, qaldıraq, kapotu qaldıraq. Hə, qardaşımız maşını xodduyur, görək səsi necə gəlir. Hə, Səs də ki bu cürə. Yəqin ki, izləyicilər də eşidir. Bax, bunda deməli bu vəziyyətdədir. O birilərində uzun idi, bunda əyri olubdu əvvəllər. Uğurlar arzu eləyirəm qardaşım. Çox sağ olun. Təkrar bir də xoddadır, yəni problemi yoxdur elə bilirəm mühərrikində. heç bir şey, heç bir şey. Uğurlar. Çox sağ ol. Əmi xeyirli olsun. Çox sağ ol, Allah razı olsun. 07 maşınınızı gətirmisiniz satmağa. Bəli, Maşın da deyirsiniz ağsaqqalın maşını. bəli, 12 ildir ağsaqqal sürübdü. Allah can sağlığı Hə, versin. Sağ ol. Ağır yükü də bir muşuq un olubdu. Yəni evə un almış olarlar. Bazara evə, başqa yəni bir yerə sürülməmiş maşın. İndi də daha ağsaqqala sürücülük vəsiqəsi vermirlər deyə Bəli, satır maşını. Bəli, bəli, bəli. Düz. Allah can sağlığı versin. Sağ Allah ol. ömür versin. Sağ ol, var ol. Buyurun məlumat verin bilək necə maşındır? Məlumat 12 ildir bizdədir, incitməyib. Motor yağı yemir. 06 motordur, korobka 5-dir. Təkərlər komplekt 5 dənə təkər üstündə təzə. Çürüyü çarığı da yəni bir çöl görünüşündə əgər görükürsə budur. Başqa bir Mühərriki şey. yığdırıbdımı kişi? Bir dəfə kolçaladıqdı vəssalam. İndi necədir? Yağ azaltması Yox, var? yox, azaltması yox. Səs də yaxşıdır mı mühərrikdə? Hə, səsi yaxşıdır. Bir karovkada yüngül var, elə belə, yəni səs var. Hansındadır? Hansı karovkada hansı skorsu eləyir? Yoxsa daim eləyirmi? Elə bil 50-ni 60-ı keçəndən sonra skorsların hamısını da eləyir. Hə. Yəni Karovka dəyişilməlidirmi yoxsa yığmaq olar? karovka yox idi, difer. Diferdədir, Ha, elə? Hə, Diferdədir. hə. Karovkada yox, diferdədir. Diferdədir. Yox, niyə səs. elə neçə ildir sürülür? Dəyişmək də olar, sürmək də olar. Yəni Hə. problem yoxdur. Altı necədir? Polo. Sağ, təmiz. Hə. Çürük pas yoxdur. Yox. Bax, bu- Danqrat yerlərdə salamat. Ha, üstündə danqrat yerlər də yerindədir. Hə. Peredokda səs-küy yoxdur. Yox. Peredokdur, amortizatordur. Nə bilim, bayaq dedim, karovkadır, satyordur, akkumulyator da təzədir. Təkərlər normaldır. Normal, təzə təkərlərdir. Komplekt 5 dənə təkər aldım. Ehtiyat təkər də hətta var, hə? Bəli, ehtiyat təkərlər Nə var. gözəl. Təkər Dəyişən nə? açardı üstündədir. Qapı, krel, kapot. Bizdən qabaq dəyişibsə dəyişib, amma bizdə heç nə dəyişilmir. Bilmirsinizmi hansı Biz dəyişilir? bilmirik. Yəqin ki dəyişmiş olar, durum deyim. Kosmetik işləri var. Yüngülvari Yüngülvarı da şartlar elə. görürəm, nə Hə, qoplar hə, bax görürəm. elə o görükən nəsə odur. Hə. Başqa bir Belə də problem. normaldır. Hə. Şitin üstündə Və bir dənə bax bu qabaq çatı qapının, var. hə, qabaq qapının bax burasında elə belə Qabaq gülləmə qapının var. aşağı hissəsində də Hə. nəsə var. Yəni gözlə görükən Şüşələr şeylər. yaxşıdır. Yaxşıdır, qırığı yox. İşıq sistemi hamısı işləyir, şotka işləyir, südçülər Oturacaqlar yaxşıdır. qəşəng. Oturacaqlar da istəyirsən normaldır. çəkdirmə. Hə, maşınımızın qiyməti neçə? 4,5 deyirik. Razılaşma yolu. 4-ə verək bunu. Real alıcı olsa, yəni özünü yaxşı göstərsə vermək olar. Danışığından asılı deyil, Danışığından. eləmi? Deyir, düşən var dağa çıxardır, düşən var dağdan endirir. Əlaqə nömrəsini deyin. 051 401 99 03. Sizin nömrədirmi yoxsa kişinin nömrəsidir bu? Mənim nömrəm. Hə, sizlə əlaqə saxlasın. mənlə Hara əlaqə gəlsinlər? Yevlax Meroya. Mero'nun yanında yaşayır. Aha. Yaşayış yerimiz oradır. Lap Qarxun. yaxşı. Qarxun qəsəbəsi. Bəli, Yevlaxın Qarxun qəsəbəsi. Uğurlar arzu eləyirəm. Çox sağ olun, Allah razı olsun. Siz də sağ olun. Təşəkkürlər. Allah sizə də ömür versin. Ki bizi, Minnətdaram, var olun. bizi Siz- çəkib göstərirsiniz heç olmasa. Xatirədə ən azından sata bilməsək də maşın deyirəm bir xatirədir, qalır bizdən. Elə. Uğurlar arzu eləyirəm. Sağ olasınız. Sağ Sağ olun. olun. Siz sağ olun. Qardaş, xoş gördük sizi Bərdə maşın bazarında. Çox sağ olun, Allah razı olsun. 015 maşınınızı gətirmisiniz satış üçün. Bəli, bəli. Buyurun, məlumat verin, bilək necə maşındır maşınımız? Maşının bez detaldır. Kapotuna, bagajına, qapılara kraska vurulmayıbdır. Bir dənə sadəcə üzdən üzə kraskalanıb. İli də 2004-dür. Enjektordur. Bez detal maşındır. Dediyim kimi təkərləri də, kraskası da yeri yerindədir. Yəni Çin salonuna kimi. Siz nə vaxtdan işlədirsiniz? Mən bunu 5 ayda almışam. Aformutdurmu, etibarnamədirmi? Etibarnamə iləndir. Salam, salam. Aformut ucarlı bir şəxs vardı, onun adınadır. Ucarlı bir qardaş var, onun adınadır. Yəni yenidən bir il yalmaq olarmı yoxsa? Olar, olar, bəli. Sənədlər necə? Texniki baxışı, sığortası? Onun texniki baxışının vaxtına bir ay qalıbdır. Sığortanı isə təzə keçirmişəm. 2 ay olar keçirmişəm. Xərcləriniz nə oldu maşınımıza? Xərcləri də motordur, karofkadır, xadavoydur. Hamısı əla vəziyyətdədir. Hamısını da təzə yığdırmışam, qranatlarına kimi. Mühərriki Orta siz qazandı, yığdırdınız. arxa qazandı, amortizatorların zapravkasıdır. Hamısını təzə yığmışam. Yəni özüm maşın xəstəsiyəm, belə deyək. Yəni incəliyinə getmişəm də, qoymamışam ki, bir dekal, yəni ha vaxt xarab olsun da dəyişim. Yəni vaxtından əvvəl dəyişmişəm hamısını. Mühərriki də yığdırmısınız. Mühərriki də bəli yığdırmışam. Hə. Problemi var idimi yoxsa mühərrikdə? Qalıfqasında problem var idi, bəli. Onu da təzə almışam. İndi hazırda yaxşıdırmı? Yağ Bəli, indi- azaltmadır, səsdir, yoxdur ki mühərrikdə. 8000-dən bir litr yağ azaldır. 8000, 8000-ə Hə, qaldırmaq lazım deyil ki. Bunlarda neçə? 5000, 6000-dən bir dəyişilməli Yəni deyilmi? 8000 sürmüşəm, 1 litr azalmış. Amma yaxşı yağ tökmüşdüm onda. Qəşəng. Korobkası yaxşıdır. Karabkasda bəli, yəni atması yoxdur. Öndə vəziyyət necədir Peredokda? Peredokda demirəm, qranatları da təzə dəyişdirmişəm, 4-ünü də. Yeri yerindən durmuş, naklaskalarına kimi. Ekran da zavoddur. Əl dəyməyib. Xeyr, Nə gözəl. Təkərlər yaxşıdır. yaxşıdır Təkərlər bəli. yaxşı. Lassa Altın, təkərlərdir, 4-ü də. altında zədə yoxdur, polunda. Xeyr, yoxdur heç nə. Yəni Çürük üstünə pas. tərsə altda elədir, səliqəli. Qəşəng. Dəyişilən deyirsiniz yoxdur. Dəyişilən yoxdur, yox. Hətta kapotda deyirsiniz kraskalanmayıbdı. Yox, içəridən kraskalanmayıb. Yəni Hə, çöldən vurulub, çöldən bəli. çölə kraskalanıb tam. Bəli, bir dənə çöldən çölə kraska vurulub. Şüşələr də ki, ön alın şüşəsində çırtdaq da var, bir dənə də Çatdaq çat vardı, bir var. dənə ön şüşədədir çatdaq. Aha, 3 dənə çırtdaq var hətta. Şiti təmizdir, eləmi? Şüşə də təmizdir, bəli, çatdağı zadı yox. Yan aynalar, önlər düymə ilə. Önə, bəli. Podyomnikdir. Qabaq Aha. şüşələr podyomnik. Oturacaqlar da ki, yaxşıdırmı? Yaxşıdır, bəli, təzə üzlətmişəm hamısını, səliqəlidir. Gözəldir. Qəşəng. Maşınımız normal Qəşəng, maşındır. Əsas qiyməti. Bahalı aparatura sistemi yox idi. Yox, amma belə Pioneer magnetofonun 4 kolonkası vardı üstündə. Qiyməti neçədir maşınımızın? Qiyməti 7200-ə deyirəm. 7-2-yə deyirsiniz, Bəli. endirim də eləyəsiniz. Endirim edərik. Aha, neçəyə verək bunu? 7200-dən 6800-ə. 6 6-9-a vermək olar. 6-9. 100 manat arada fərq qalır da. Hə. Hansı Ondan da- rayondasınız? Özüm Ağdaş rayonundan. Əlaqə nömrəsini xatırladın. 051 522 16 26. Uğurlar arzu eləyirəm Çox qardaşım. sağ olun, Allah razı olsun. Siz də sağ olun. Sağ olun. Əmi Allah xeyir versin. Çox sağ ol, ömrün uzun. 04. 04-dür, 2006-dır ili. Qiyməti də 7-yə deyirik. Nə vaxtdan sizinkidir bu maşın? Yəni hardasa bir ildir. Etibarnamədirmi, aformutdurmu? Yox, etibarnamədir. Vaxtına var. Vaxtına var. Nə qədər qalıbdır? Yəni problem deyil, vaxtı elə bil ki, artırmaq olar. Tanıdığınız adamdır sahibi. Bəli, bəli, bəli. Bir illik görən verər bizi alsaq. Verər, verər, problem deyil. Texnika baxışı, sığortası. Hamısı qaydasında, vaxtında. Alandan sonra nələr düzəltdirmisiniz? Nə qədər xərciniz çıxır? Vallah bir dənə kraskaya salmışıq, heç nə. Motor Aynen. nədir bunlarda? Mühərrik. Motor 03-dür. Necədir? Yağ azaltması çoxdur? Yox, yox, qaydasında hər şey öz qaydasında. Səsi də yaxşıdırmı? Hər bir şey, hər şey qaydasında. Korobkası necə? 5-dir, normaldır. Atma səsi yoxdur ki. Yox, yox, problem yox. Diferdə səs. Cüzi. Hər hansısa bir sürətdədirmi yoxsa daim olur? Yox, elə bil ki, 80 gedəndən sonra kəsir. Yəni elə bil ki, 60-da da başlayır. 100-də Düzəltmək olarmı yoxsa dəyişmək lazımdırmı? Dəyişmək razılaşma yolu ilə də indi o lazım gələr, bizdə həm pulu verər, yəni ya diferi alıb verərik, ya pulundan çıxar, nəsə düzəlişmək olar. Pol necədir? 6. Normaldır. Çürüyü, pası. Heç bir şey, heç bir şey. Danqrat yerləri salamatdır. Salamatdır. İçi qəşəng yağlanıb eləyib, kliyonka salınıb, salafanlanıb, hər bir şey qaydasında. Problem yox. Peredokda səs-küy yoxdur. Heç bir səs-küy yoxdur. Sürəndə maşın elə bil ki, yürüyükdür də. Təkərlər də ki, hələ ki işlətmək olar. hə? Yaxşıdır, yaxşıdır, problem deyil, normal. Qapı, krel, kapot. Hər bir şey özününkidir. Dəyişiləni yoxdur. Heç bir şey dəyişməyib. Zavodskoy maşın. Kraska vurdurmuşsunuz Hə, deyirsiniz. bir dənə Kosmetik kraska işi yoxdur. Ayrı heç. Bagajniki necə? Varmı bagajniki? Yox, bagajnik yox. Heç hissədən olmayıb və qoyulmayıb. Maşınımızın şüşələri necədir? Ön alın şüşəsində Yaxşıdır, bir dənə yaxşı. çıtdağı var. Bir dənə çıtdaq var şeydə. Hə. Yan şüşələr yəqin ki, yaxşıdır. Hə, hamısı öz qaydasında. Şitin üstü bağlıdır, bilmirik altında nələr Yox, var. normaldır. Bunu prosto elə bu ayaq altıya görə bu Komplekt qoyublar. komplekt oldu deyən ona görə qoydular. Oturacaqlar da yaxşıdır elə bilirəm, Normal, eləmi? normal. Hər şey. Maşınımız normal maşındır. Qiymətini də Bəli, bəli. dedik neçə? 7 dedik, intihası düzəlişmək olar da. Diferin pulunu da çıxaq Ay oradan. sağ ol, hə. Nə qədər 300 manatdır difer. Elə olar da. Hə, endirim də eləsək neçə Yəni da düşəcəkdir? o düşər 6300-ə gəlib çıxacaq. 6-5 verərik. Son də. fikir 6-5-dir. Hə, hə. Əlaqə nömrəsini deyin. Əlaqə nömrəsi 518 55 47. Hansı rayondasınız? Bərdə rayonu 051 ilə. 051 iləndir, hə. Uğurlar arzu eləyirəm. Çox sağ ol, Allah köməyin olsun, ömrün uzun olsun. Siz də sağ olun. Təşəkkürlər. Çox sağ ol. Əmoğlu xeyirli olsun. Sağ ol. Maşınınız Mercedes Yeşka gedir. Nə gedir bundan? Yeşka gedir, Yeşka. Hə, buyur, məlumat ver bilək. Necə maşındır bu maşın? Maşın dizeldir, 2.5 motor. İli neçədir? 60, 92. 92-nin maşını nə vaxtdan işlədirsiniz? Bir il olar. Etibarnamədirmi, yoxsa form elətdirmisiniz öz adınıza? Etibarnamədir. Vaxtına var. Var, bir il var. Hə, hər il. Təzəsini alıb verə bilərsiniz, biz alsaq bu maşını. Hə, hə. Alandan sonra xərcləriniz nə oldu? Nə düzəltdirdiniz? Alandan sonra təkər almışam, o da Nədir, yaxşı təkər deyil yoxsa nədir? hə, yaxşıdır, ikisi biri yeyilib. Bəlkə maşında problem var deyə. Yox, yox. Bir paçemli səs eləyir, vəssalam da. O da dəyişəcək. Motor da 2.5-dir. Zavoddan gələn motordur, yoxsa dəyişilibdimi? Bez nomer. Dəyişilmiş olar da yəqin ki. Necədir motorun vəziyyəti? Qəşəngdir, yox. Yağ azaltmadır, səsdir? Yoxdur deyirsiniz. 5 korus karobkadır. Mexanik korobkadır, 5 skorusdur. Problemi var korobkanın? Yox, yox, yox. Diferdə səs var. Yox, yox, yox. Altı necədir? Altı çürüyü zadı yox. Hə, nə yaxşı. Peredokda səs küyü necə? Yox, heç bir şey yox. Təkərləri demişik. Maşınımızın nəyi qalıb? Dəyişilənləri. Heç dəyişik yoxdur, vuruğu yox. Qapı, krel, kapot hamısı özününkilərdir. Özününki, zatın özününki. Kosmetik işləri yoxdur ki. Nəsə Yox, kraskalanası. elə belə Buralarda ki- yüngülvari işləri var. hə. Hə, yüngül var, bəli. O da gözəlləşdirmək istəyən üçün. Hə, Ön alın şüşəsi amma dəyişilsə hə yaxşı olar. dəyişməlidir. Çatları Qabaq çoxdur. pat belə dəyişməlidir. O biriləri salamatdırmı? Hə, hə. Əllə mi qalxırlar, yoxsa düymə Hə, ilə? düymə ilə, ponutla. Dördü də hətta, dördü də düymə ilə işləyirlər. Hə, hə, işləyir. Dördü də deyir işləyir, şiti yaxşı. Oturacaqlar biraz əl gəzdirmək Hə, də lazımdır. biraz əl gəlir. Hətta luku da var. İşləyir luk yoxsa? Hə, hə, işləyir. Kondisioner yoxdur bunlarda. Yox, yox. Qiyməti neçədir? 3500. 3500-ə deyirsiniz. Endirim də eləyək. Hə. 3000-ə verək bunu getsin. Hə, olsa hə. Olsa deyəndə nə? Klient olsa? Klient olsa. Hə, inşallah, inşallah. İnşallah. Yanacağı nə qədər yandırır? 105. 105 litr yandırır. Qardaş deyir bircə dənə arxa spitsa xarabdır, eləmi? Topu dəyişilməlidir də. Yoxsa paçevnikdir onlardan? Paçevnik, paçevnik. Hə. Qiymətini də 3000-ə endirim eləmişik. Maşını da görmək istəyən hara gəlsin? Hardadır maşınız? Ağdam. Maşın da Ağdamdadır. Uğurlar arzu eləyirəm. Telefon Sağ ol. nömrəsi 0 10 10-la 010 0 10 439 439 15 96. 15 96. Düz dedik. Uğurlar arzu eləyirəm. Sağ ol, sağ ol. Qardaş xeyirli olsun. Çox sağ ol. 07 deyilən maşınımız. 07. Hə, buyur məlumat ver bilək necə maşın? 2006-dır. 2006. Hə, motor təzə yığıb. Defer karabka ideal vəziyyətdədir. İçindəkilərə də pay verər. İçəridə iki oğlan yatıbdı. Onlar Ha, deyirsən, eləmi? Hə, hə. Qiymət də 1900. Hə? Hansı 50 manat? Deyir 50 manatı demədik. 1950-yə deyirmişsən Ha. yəni. 1950 yaxşı yaxşı. Sən yox qalxdı. Nə vaxtdan səninkidir bu maşın? Yarısı olar, bir il olar, bir il. Aformut elətdirmisən Ha. yoxsa etibarnamədir? Yox, aformadı öz adıma. Öz adınız olan Ha. maşındır. Hə, nə gözəl. Amma heç xərc çəkmədin elə mi maşına? Yox, Elə aldın maşını dağıtmısan, indi də deyirsən aparım Ha. satım dəyər dəyməsinə. hə, Motor 03. hə. Necədir motorun vəziyyəti? Yağ yeməsiz adı yoxdur. Yağ azaltma yoxdur. Ya yox. Bəlkə yağ töhmürük ona görə Bu azaltma. 07 ilə də sürər. Yaxşı gedir. Hə. 06, Korobkası 07. necə? 5. Atması yoxdur ki. Yox, Diferdə səs var. yox. Ha, Altı necədir polo? hamısına. Hə? Polo, polo. Yaxşı vəziyyətdədir. Çürüyü Biraz danqat çoxdur. yerlərindədir. Çürük. Çürüyü çoxdur deyirəm. Yox, biraz danqat yerlərində çürük var. Danqrat yerlərinin özü var. Ha. Peredokda vəziyyət necə? Qardaş yaxşı deyir, danqrat qoysa qalxacaq. Peredokun səsi küyü çoxdur. Yox, hələ yox. Təkərlər necədir? Təkərlər də ki, Yox, təkərlər köhnədir. deyəsən elə təkərlər bunun içində biraz təkərləri yaxşıdır. Sən deyirsən köhnədir. Nə bilim vallah. Təzə qoymuşam bunu. Təzə qoymusan amma köhnədir. Ha. İşlənmişdi də. Nə qalıbdı? 2006-dan qalan varmı detallardan? Qapı, krel, kapot. Bagaj. Bagaj mıdır? Öz qonşuları siz göstərir. 86. A bayaq nə tər dedsə elə biləm 2006 deyirik. 86, hə. Mən İstəyirsən- 2006 eşitmişəm, yaxşı Ya deyil. öz qonşuları bagajda var, göstərir. Yaxşı deyil, hə. Bagaj qalıbdı özününki. Öz qonşuları var yəni. Qəşəng, Göstərə bilər. Maşınımıza bir 2000-3000 xərc qoysaq yaxşı maşın olar. Ha. 30 sür. Kraskalanmalıdır maşınımız. Ha. Şüşələr yaxşıdır şüşələr elə Yaxşıdır. biləm. Eləmi qırıq Ha. çat yox. Yox, yox, heç yox. Şitin üstündə cüzi çatı Yox, var. yox. Oturacaqlara əl gəzdirmək lazımdır. Ha, elə belə ha. Aha. Bir dənə maşın almaq lazımdır bunu yığmaq Ha. üçün. Qiymətini də deyirik 1900 manat. Ha, 1950 manat. Arxa 1950. qaldırmışlar da. Endirim eləyəkmi? Yox, Niyə? dayanır. Qutaran son deyim sənə. Ha. Yaxşıdır. Mən də deyirdim 1500-ə verək bunu utilizasiyaya getsin. Ya. Vermirsən 1500-ə? Yox. Hansı rayondasan? Bərdə. Əlaqə nömrəsini de. 077 Aha. 341 12 23. Allah xeyir versin. Çox sağ ol. Sən də sağ ol. Qardaş Allah bazar versin. Sağ ol əmcan, sağ ol. 09. Bəli. Buyurun məlumat verin. Bilək necə maşındır? Maşın 09-dur, ili 92-ci ildir. Motoru, korobkası, qranatları, xadavoyu əla vəziyyətdədir. Heç arasında yəni çürüyü, çarığı yoxdur, təkərləri, disksi tərtəmizdir. Nə vaxtdan işlədirsiniz bu maşını? Təxmini bir 2 il olar. Etibarnamədirmi? Bəli, etibarnamədir, amma yaxın adamın adınadır. Yeniləmək olur. Yeniləmək olur, bəli. İndi biz Adı alsaq bizə aformut 1 deyil. illik verəcək? Bəli, Tex Motor sığortası 1 illikdir. Nə gözəl. Hə, belə. Xərciniz nə oldu? Nə düzəltdirdiniz alandan sonra? 4 dənə təzə təkər vurmuşam altına. Diskləri rənglətdirmişəm. Maşın qulluqları olunub, yağı dəyişilib, Motoru antifrizi yığdırmadınız. dəyişilib, Salam, salam. motorun proqlatkası dəyişilib. Statyor, Amin. dinaması, pompası hamısı yanı qaydasındadır. Bütün elektrik avadanlıqlarla təchiz olunub, hər biri işləv vəziyyətdədir. Aparaturası var maşının. Momo rolu, nə momo pedalları, Ay maşallah. belə. Yağ azaltma, İşıqları, səs, yəni mühərrikdə. LED-lə, bahalı LED-lə əvəz olunub işıqları, işıq sistemi ümumiyyətlə hə, hamısı. Xeyr, yağ azaltması yoxdur. Motor canavar kimidir maşallah. Neçə sürsən gedər. Korobkası necə? Korobkası 5-dir. 0.15 korobkasıdır. Motor da 0.15 motorudur. Atma səsi yoxdur Xeyr, ki. xeyr, nə səsi yoxdur, nə atması yoxdur. Öndə vəziyyət necədir? Öndə Qranatlarda. Super. Peredok Qranatlar, ümumilikdə yaxşıdır. peredok əla, xadava ümumiyyətlə yəni gözəldir. Ekran necədir? Ekran da əl dəyilməyib. Zavoddur. Zavodskoy ekrandır, Nə bəli. gözəl. Hə, gözəl gününüz olsun. İli neçə idi ki? İli 92. 92-dən indiyə. Kim saxlayıbsa halaldır o. Hə, ekranı. əlbəttə ki, sağ olsun. Allah canını sağ eləsin. Ağsaqqal kişi də olub, maşın sürülməyib də demək olar ki. Təkərlər də ki hələ ki işlətmək olar. Bəli, bəli, təkərləri hardasa 70% təkərləri var. Altı deyə necədir? Heç birində əyriliyi yox. Polda zədə disklərdə- yoxdur ki, polunda. Xeyr, xeyr, svarkası yox. Disklərdə əyri, çat, svarka yoxdur. Qapı, krel, kapot dəyişilən. Dəyişilən qabaq krelin biri dəyişilib, amma ki, yəni ki, bunlarda bolt karkada, yəni svarkadan istifadə olunmuyor. Qapılar hamısı bütün detallar demək olar ki, özündür. Kosmetik işləri yoxdur ki. Kosmetik işləri yüngül, yəni istəyə uyğundur da, belə deyim. Elətdirmək də olar, belə də, yəni belə də qəşəng. Şüşələri belə yaxşıdırmı? şey. Qırıq çatı yoxdur ki. Xeyr, Aynalar. heç birində qırığı çatı yoxdur. Aha, şitdə normaldır. Şitlə Oturacaqlar da normaldır, yaxşı. oturacaqları da qəşəngdir. Aparaturanı da dediniz. Aparaturası da var, bəli. Bahalıdırmı? Bahalıdırmı Aparatura deyirəm, hə. 500-600 belə. Maşının öz dəyəri. Maşının öz dəyəri bugünkü gündə 4000 manata deyirik. 4000 manata. Endirim eləsən neçə Endirim düşəcək? Eləyərik. 3500. Eləmək olar. Hara gəlsinlər? Yəni maşınla maraqlanmaq istəyənlər Göyçay rayonunda gələ bilərlər, Göyçay şəhərinə gələ bilərlər. 7-24 problem yoxdur. Əlaqə nömrəsini. Əlaqə nömrəsi 051 668 62 90-la. Yəni mənim şəxsi nömrəm. Yəni 51 də var, 70 070 də var. Uğurlar arzu edirəm Sağ olun, qardaş. çox sağ olun. qardaş. Allah razı olsun. Siz də sağ olun. Sağ ol. Qardaş Allah xeyir versin. Çox sağ ol qardaş. Təşəkkür Nolon Bəli, Nolon. satırsınız. Bəli, Buyurun, bəli, məlumat satıram. verin. Bilək necə maşındır maşın? Nolon yaxşı maşındır. 2004-dür ili. Motordur, qranatlardır, korobkasıdır, salonudur. Çox yəni səliqəli vəziyyətdə. Heç bir problemi yoxdur yəni bugünkü gün üçün. Aynasında qırığı yox, çatı yox. Çoxdan Təkərlər normal. işlədirsiniz? Olar biraz. Yəni sənədləri deyirəm, Bəli, görüm bəli, qaydasında. qaydasındadır. Sənədlər hamısı qaydasındadır. Heç Texniki bir baxışı, problemi- sığortası. Hamısı var, hamısı var. Xərcləriniz olubdu mu maşına? Xərcləri təbii ki olur, akkumulyator olur, nə bilim kosmetik işlərə ehtiyac olur, antifriz tökürsən. Yəni belə yüngül var işlər. Motorun özünü yığdırmadın. Xeyr, xeyr. Yağ azaltması, Xeyr, səsi. heç nəyi yoxdur. Yağ azaltmağı sakit, sakit, çox sakit motordur. Korobka necədir? Korobka əladır. Atması, səsi, küyü, heç nəyi yoxdur. Yəni çürüyü, pası yoxdur göründüyü kimi. Yəni Qranatlar səliqəmi necədir? hamısı əla. Ümumilikdə göründüyü peredok kimi. yaxşıdır. Ümumilikdə peredok da yaxşıdır. Ümumi maşının özü elə görünüşü də, daxili də hamısı yəni normal vəziyyətdədir. Təkərlər də hələ Təkərlər də işlətmək olar, normaldır, eləmi? bəli, yarış bordu, normaldır. Yəni vurmağa əyrisi yoxdur. Altı necədir? Polu. Altı da qəşəng, əla. Çürük Üstünə pası tər- Heç yoxdur. nəyi yoxdur. Hə, olmaz. Heç nəyi yoxdur. Dəyişilən qapı, krel, kapot. Hamısı öz detallarıdır. Prosto kosmetik işdə işlər olubdu, görülübdü. Yəni vuruğu darı yoxdur əsası. İndi hazırda kosmetik işi yoxdur ki. Kosmetik şey, yüngül var, bir iki yerində balaca çıtlağı var. Lakı soyulan yeri var, par soyu. Onu da yəni müştərilər YouTube kanalı vasitəsilə gələn müştərilərə endirim eləyərik inşallah aparıb. Bagajın üstündə Düzəldərlər. spoiler yeridir. Nədir o? Spoiler yeridir. Onu özümüz açmışıq. O spoiler biraz İstəyən olarsa yəni qoydura Bəli, bilər. bəli. İstəyən olarsa yəni qoydura bilər. Aha, şüşələr Problem yoxdur. necədir? Şüşələr də Şüşələr təmiz hamısı elə bilirəm, normaldır, hə? Qırıq-çat yoxdur tərtəmizdir. ki. Xeyr, yoxdur. Yandı, qabaqdır, hamısı yaxşı. Önlər mi düymə ilə qalxır yoxsa dördü də? Yox, önlərdir. İşti təmizdir. Bəli, işti Oturacaqlar təmizdir, salon, yaxşıdır. bəli, hamısı yaxşıdır, səliqəli vəziyyətdədir. Aha, arxa oturacaqlar da Bəli, yaxşıdır. arxada oturacaqlar qəşəngdir. Əsas deyir bu baş çıxan qardaşlar bilir. Maşınımız Yəni- normal maşındır. Bəli, Qiyməti normal neçə? maşındır. Bugünkü qiyməti 6400 manat. YouTube kanal vasitəsilə gələn qardaşlara, gələn müştərilərə endirim eləyər inşallah. 6000-ə vermək olarmı yoxsa? 6000-ə yox, biraz artığa vermək olar. Biraz deyəndə nə bilək, 62-yə də vermək olar, 62-yə, 6200-ə. 61-ə, yəni Aha. problem yoxdur. Əsas o da əlaqə Bəli, Əsas o ki, saxlasınlar. əlaqə saxlasınlar. Zəng Bəli. vursunlar, Bəli, şirin bəli. danışsınlar, 6-ya da vermək olar. Bəli, bir də siz deyirsinizsə olar, problem yoxdur. Biz təklif eləyirik. Bəli, hə, problem yoxdur. Allah canınızı sağ Allah sizin eləsin. köməyiniz olsun ki, çəkib işıqlandırırsınız. Əlaqə nömrəsini də deyin. Əlaqə nömrəsi 051 559 59 02. Hansı rayona gəlsin? Tərtər rayonuna müraciət edə bilərlər. Qəhrəman Tərtər şəhərinə, Tərtər rayonuna müraciət edə bilərlər, baxa bilərlər. Uğurlar arzu eləyirəm. Buradan da 24 salam saat, göndərirəm bəli, bütün 7-24 izləyicilərimizə. Əleykum salam. Bizə salam göndəririk bütün Tərtərə, bütün Ağdama, Qarabağa. Təşəkkürlər qardaş, sağ olun. Minnətdarıq, əziyyət Sağ olun. çəkdiniz. Çox sağ olun, var olun.